Evimizə, obamıza yaz gəldi. Uzaqlarda bir qatar durna göründü. Yaxınlarda bir topa sığırçın. Böyüklərin sevdalanan, yerin qubarlanan çağında leylək gəldi, bülbül gəldi. Daş həmin daş, ağac həmin ağac, yurd həmin yurd. Bir vaxt soyuq çovğun onları didərgin saldı. Küləyin vıyıltısı, havanın qaşqabağı uçarlarımızı qorxutdu. Vətəndən uzaq düşdülər. Uçub isti axtardılar. Hərarət aradılar. Vətən deyəndə dodaqları çatladı. Torpaq deyəndə ürəklər atlandı. Ağac deyəndə doğma ağaclar yada gəldi. İsti oldu, incilik olmadı. Soyuqdan uzaq oldularsa da, ürəkləri üşüdü ki, üşüdü. Bu ağrıya, bu acıya özənmədilər. Havalanıb üz tutdular vətənə sarı. Vətənin bağına, bağçasına sarı. Civciv sərçələr sevincək oldular. Yurdun nəğməsi gəlmişdi. Yurdun səsi səmiri gəlmişdi. Sərçənin yalqızlığı arxada qalmışdı. Yaz yetirdi özünü elimizə, obamıza. Bulaqlardan süd axar. Ürəklər oyur oynar. Göm-göy xalıya bürünən yer yurd dil açıb danışmaq istər. Aşığa dönüb quvarlı ürəyin boşaltmaq bilər. Ozana dönüb gələnlərdən, gedənlərdən, keçən yazdan ürəyində qalanlardan söz açmağa tələsər. Qara gözlü gözəllərin, ər igidlərin ad sanını göylərə qaldırmaq bilər. Şərit olub yollara düzülən gözəllər əllərində göyçə səməni aparar. Yeri yurdu yaşıla bürümək istər. Sıra qızlar gedər, sıra nazlar gedər. Sevənlər gedər, sevinclər gedər. Səməni, al məni, hər yazda sən yada sal məni. Səməni, saxla məni, ildə göyərdərəm səni. Yazın ilk günü yetişdi mi? Yumurtalar qırmızı boyanar. Uşaq da, böyük də, qız da, gəlin də yazın ilk gününü gözlər. Torpaq da oyanar, meşə də, göylər də, yerlər də. Adamlar da oyanar yazın ilk günündə. Şamlar bəzəyər taxçaları, xonçaları. Titrək yanan şam işığında yazın sevinci duyular. Yox olub gedər ağrı acı, yox olub gedər donuqluq, soyuqluq. Elə bil heç yerindən, kökündən yox imiş. Yazın nəmərini ağbirçək paylar, saçaq şirinlər, alca yanaq almalar, innab, bidə, qovurğa evlə bir olar. Evlərdən evlərə sevinc axar, şirinlik axar, küslülər barışar, hamının üzü gülüşlü olar. Ağ saçlı babalar yaz günəşinə baxıb gözlərini qıyar, neçə illərin ilkin yaz gününü anar. Keçmişi yarpaq çevirib, olmuşları, keçmişləri yada salarlar. El ulus toya bürünər, el ozanı əldə qolça qopuz, el toyuna, ulus düyününə min bəzək qurar. Deyirlər aşığı aşıq eləyən elə yazın bu çalçağrıdır. Ürəyi sevdalı aşıb daşar, yaz suları kimi coşar, qaynayar. Bu fəsildə yurdumuz bir yanar dağ olub,
dört yanına işıq salır. Ər igidlərin sinəsi birə beş qabarar. Ürəkdə qan coşa gələr. Qıvrıcıq-qıvrıcıq saçlar alınlara tökülər. Enli kürəklər yerə gəlməyi yadına da salmaz. Damardan axan dupduru qan oyanar. Oynamağıyla igidlərin at belinə atılması bir olar. Cıdır başlar, kişnəm-kişnəm kişnəyən atların yaz gücü igidlərin yaz qımrına qarışar. Yerindən gözəl olan qızlar, gəlinlər ilk bahar yetişincə işıl-işıl yanarlar. İl gözəlləri başlarında çələng, at çapışında igidlərdən geri qalmaz, yanaqları allana-allana, yanan gözlərinin baxışları qəlblərə od salar. Ər igid sevgilisini görüncə gözündən od yağar. Bilməz neyləsin ki, bu qara gözlü qızın baxışlarını özünə çəksin. Atı oynağa gətirər igid, səyirdər, elədən elə, belədən belə, qorxdum deməz, ürkdüm deməz. Atın qarnının altından fırlanar, qasırğa olar, tufan olar. İgid qara gözlərin utancaq-utancaq baxışından, gizli-gizli gülümsəməsini görməz igid. El aşığı yazın bu yaşıl bayramında sazını sinəsinə basıb, yazın min bir gözəlliyini öyər. Bülbül gələndə, torağay qanad çalanda, durna qatarı düzüləndə, sarıca çiçəklər boylananda, aşığın ürəyinə söz gələr, təpər gələr. Bənövşəni görən aşıq dizini yerə qoyub, bir baxar, beş baxar, doydum deməz. Üç telli sazı dilləndirib, ürəyinin səsini qatar bənövşənin səsinə, duruşuna, baxışına. Başına döndüyüm ay qəşəng pəri, adətdir, dərərlər yaz bənövşəni. Ağ nazik əlinlə bir dəstə bağla, tər buxaq altına düz bənövşəni. Tanrı səni xoş camala yetirmiş, səni görən aşıq əqlin itirmiş. Mələklər mi dərmiş, göydən gətirmiş, deyib ki dəriblər az bənövşəni. Qurbanı deyir könlüm bundan sayrıdır, nə etmişəm yarım məndən ayrıdır. Ayrılıq mı çəkib boynu əyridir, heç yerdə görmədim düz bənövşəni. Bizim ellərdə yaz oyunları dillə deyilər. Babaların inamlarının, vuruşlarının, savaşlarının izi olan bu oyunlar ürəklərdəki yazdan, qandakı yazdan soraq verər. Birə döymə, turna vurdu, çiling ağac, hillə qoydu, ay qaranquşum salma yerə. At çapma bayrama bir özgə gözəllik gətirər. Bizim ellərdə at çapmayla qurşaq tutma ilk bahardan başlayar, son baharacan sürüb gedər. İgidlərimizin ayıqlığını, sayıqlığını saxlar. Kişilərin kişi yallısı düzlə bir olar. At belində, çevik oyunda, ondan da çevik gözəllərimiz, göyçəklərimiz süzə-süzə innabını uzun dərəyə, tərəkəməni qaytağıya calayar. İncə əllər, incə bellər, nazik-nazik barmaqlar, süzgün-süzgün qara gözlər gözəllik çiləyər. Abırlı ismətli gözəllər oynayar, oynadıqca böyüyün, kiçiyin ürəyini daha döndərər. Elə ki toran qovuşdu, çal çağır birə beş artar, şənlik sürüb gedər, qədim oyunlar bir-birini əvəz edər. İlkin yaz günü qulaq falını çıxarlar. Hər kəs istədiyi bir qapını pusub, eşitdiyi ilk sözlə ürəyindəki niyyəti ölçüb biçir. Bu bayram günündə
Hamı can atır ki, evindən xoş söz eşidilsin. Qulaq falına çıxanların ürəyi açılsın. Su dolu qaba üzük salmaqla qızlar ürəklərində niyyət tutar, oxuya-oxuya ürəklərindəki arzunu sınayarlar. İlkin yaz günü evlərə qurşaq sallanar, dəsmal atılar. İki dəsmalın qırağına düyün atırsa, demək onun evin qızında gözü var. Ata-anası qızın ürəyindədirsə, dəsmalın düyününü açıb qızın biləyini bağlayarlar. Yox, əgər baş tutan iş deyilsə, dəsmala şirini büküb qaytararlar. Dan yeri ağarar ağarmaz, qızlar düzüldülər üzü bulağa sarı. Qızlar bardaqlarını, səhənglərini suyla doldurdular. Bərəkət adına səhəngə, bardağa bir kiçik daş da saldılar. Bir ovuc dolusu bayram suyu içib oxxay dedilər. Qızlar bir də göylərə baxanda gördülər ki, çoban ulduzu qanad açıb uçur. Uçduqca yerə süd kimi aydınlıq gəlir. Bu aydınlıq artdıqca dan ulduzu işıqda əriyib gedirdi. Qızlar bir də baxanda gördülər, ilk baharın ilk günəşi gün doğandan boylanır. Saçaq-saçaq, qızıl-qızıl, günəşin gözü qızların gözünə sataşanda dünya silkələndi. Yer üzü, göy üzü sevincək oldu. Torpağın yaşılı, ağacın yarpağı, quşların səsi sevincək oldu. Ellər nəğmə qoşdu. Gün çıx, gün çıx, kəhər ata min çıx. Günəşin işığı, odun sevinci sürüb getdi. Ürəklər odlandı, könüllər şadlandı. Təbiətin oyanışını hər eldə, hər ulusda qarşılayırlar, şənlik edirlər. Bu şənliklərdə el özünün uzaq keçmişlərinə boylanar, baxar doydum deməz. Keçmişdə bir qodu görərlər, əli çomaqlı, ayağı çarıqlı, ürək dolu söz hikmətli gülüş. Ay qodu gəlsənə, gəlib xəbər versənə, çömçəni doldursana, qodunu yola salsana. Qodu dil ağza qoydu mu, payını alar, pulunu alar, dilini də fərağat qoymaz. Qodu qodunu gördünmü, qoduya salam verdinmi, qodu qapıdan ötəndə qırmızı günü gördünmü? O biri yanda qızlar dağdağan ağacından hılımçaq asarlar. Qızlardan biri minər, yellə hay yellə, hay deyəsən hay verməz. Hılımçaq qalxar ağacın lap təpəsinə. Qız yalvarar, ay bacı saxla mən düşüm. Saxla nədir, nişanlının adını de. Yox, demirəm, onda al gəldi. Ay bacı saxla mən düşüm. Nişanlının adını de. Nişanlımın adı Kərəm. Hə, de düş. Qızlar gülüşər, uğunub gedərlər. Bilərlər ki, qız yetərin göz dikdiyi qara Kərəmdir. Sonra sıra gələr o birilərə. Elin bayramı sazsız sözsüz olarmı? Elin sevinci sazın bayramıdır. Elin bayramı sözün bayramıdır. Günəşin, ulduzların, ağacların, suların, dağların, daşların bayramıdır. Elə yaz gəlib, yurda yaz gəlib. Yazın ilk günündən sonra günlər sınaqlı olar. Birinci gün deyərlər yazdandır. Ertəsi yaydan, sonraki payızdan, day sonraki qışdan. Bu günlərin soyuğuyla, istisiyle, yağışıyla, yağmuruyla qarşıdakı il sınanar. Qış çəkilər, yaza bax, göydə süzən qaza bax. Baxda ağlım apardı, gedən sərvinaza bax. İl dolandı, gəldi yaz,
Bülbül satdı gülə naz, ağlım başımdan aldı, buradan gedən sərvinaz. Qış yolunu yaz kəsdi, qaranı beyaz kəsdi. Gecə durdum qapıda, əllərim ayaz kəsdi. Çobanlar tuşlanıb daşlanar, yamaclara, yarğanlara. Yumruca təpələr, puçur-puçur ağaclar, kollar, koslar, gözlər çoban bayatısını. Yetdi göz, tək ağız çitəyin yandırıb yaxan səsi ürəkləri yerindən oynadar. Buludlar gəzə-gəzə ağlar, yaşıl-yaşıl otlara, təkəm seyrək yarpaqlara, sarıca-sarıca çiçəklərə, körpəcə tumurcuqlara çevrilər, sular daşar, meşələr yanar. Çobanlar örüşləri anar, bala quzular mər-mər mələşər, oyur-oyur oynar. Dədə Qorqudun söylədiyi bir söyləmə yada düşər. Qaranqu axşam olanda qayğılı çoban, qarla yağmur yağanda çaxmaqlı çoban, südü pendiri bol, qaymaqlı çoban. Yaz günəşi boylandıqca torpağın çiçəyi çırtlar. Düzü dünyanı günəşin işığı tutduqca oymaqlar oyanar, yırmaqlar damla-damla silkinər. Torpağın qırışığı açılar. Ər-oğlu ərlərimiz, qadın analarımız, qız gəlinlərimiz çölə düzə çıxar. Gözü ilə gördüyündən göz kamı alar. Əllə toxunduğundan qol qüvvəti alar. Qırxbuğumun, qıjının, yarpızın, quzu qulağının, quş ətbəyinin ətri gələr havadan. Gün şehi tezcə qurudar, ətəyə saxlamaz. Adamlar baxar doğma oylaqlara. Qara torpaqdan bir ovuc xışmalayıb öz-özünə deyər. Sənsən dayağım, sənsən güvəncim, torpağım. Gülüm sənlə keçsin, ertəm sənlə açılsın. Dədəm Qorqud hikmətindən su içmiş, yaz qoxulu atalar sözlərimiz önümüzdə sıralanar. Yaz yağmuru tez keçər. Yaza çıxartdıq dananı, bəyənməz oldu ananı. Yaz deyib yola çıxanda qışı gözünə al. Yazda başı pişənin, qışda aşı pişər. Yaxşı il baharından bəlli olar. Qara torpağın qırmızı, göy, narıncı, turuncu bərəkətini görüncə ürək bir dağ boyu ucalar. Ozanlar hayqırar, el-el, oba-oba. Kişi nərildisi, iş-güc nərildisi, qaynama, qarışma, güc verər igidlərimizə, gözəllərimizə, ağ saqqallarımıza, ağ birçəklərimizə. Qıvraq olsun baharımız, nurlu olsun sabahımız. Qaba-qaba dağlardan enməsin, yaşıl-yaşıl düzlərdən getməsin. İsti-isti ürəkləri istilətsin, qan qaynatsın, təpər versin. Bu yazın yaz nəfəsi.